Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Son günlər dünyanın müxtəlif ölkələrində zəlzələlər müşahidə olunur. Ötən həftə qonşu Türkiyədə də ciddi yeraltı təkanlar qeydə alınıb. Bəs görəsən Azərbaycanda ciddi dağıntılara səbəb olacaq zəlzələ ehtimalı varmı? Mövzu ilə bağlı redaktor Azın suallarını Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Professor Qurban Yetirmişli cavablayıb. O bildirib ki, yeraltı təkanlar hər gün müşahidə edilir. Hər gün müxtəlif sayda 18-30-40 yeraltı təkan baş verir. Lakin onlar hiss edilmir. Azərbaycanın seismogen bölgələrində Xəzərdə, Talışda, Şamaxı, İsmayılı, Zaqatala bölgələrdə zəif təkanlar hər gün qeydə alınır. Lakin yaxın günlərdə dağıdıcı zəlzələnin olacağı gözlənilir. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.